Azərbaycanda bugün koronavirus infeksiyasına 376 yeni yoluxma faktı qeydə alınıb. 101 nəfər müalicə olunduqdan sonra evə buraxılıb. Analiz nümunələri müsbət çıxan 4 nəfər isə dünyasını dəyişib. Doğru Xəbər Azərbaycan kanalı bildirir ki, məlumatı Nazirlər Kabineti yanında operativ qərargah yayıb. Qeyd edək ki, dünən yoluxma sayı 603 nəfər idi. Hazırda müalicədə olan aktiv xəstə sayı 6324 nəfərdir. Gün ərzində yeni yoluxma hallarını müəyyənləşdirmək üçün 5891 test nümunəsi aparılıb. Operativ qərargah bir daha vətəndaşları tibbi gigiyenik qaydalara maksimum əməl etməyə, maska taxmağa və sosial məsafəni qorumağa çağırır.